Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Savxoz ərazisində Elnur marketin yaxınlığında sizin üçün yaşayışlı 4 otaqlı evin təqdimatını aparacağım dəyərli dostlar. Evimiz 2 sotdan artıqdır, qəşəng geniş həyəti var. Hal-hazırda da yaşayış var, yəni evdə də yaşayırlar. Qəşəng gül çiçək, gözəl evdir, gözəl kürsülü 4 otaqlı evdir. Belə bir navesdir, maşın üçün, qəşəng oturmaq üçün də bu hissədə podvala daxil olmaq üçün yeridir. Kombimiz də var dəyərli dostlar. Qaz, işıq, internet mövcuddur. Suyumuz artizandır, 24 saat suyumuz var. Açdığımızda da gördüyünüz kimi suyumuz gəlir. Motor hidrofonu, hər bir şey, kombisi də buradadır. Keçən evin içərisindən sizi tanış eləyim, qiymət münasib qiymətə deyilir. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşmaq olar. Çox təcili satılır. Evimizin ön görünüşünü də sizin üçün göstərim. Çox qəşəng, səliqəli evdir. Daxil oluruq evin içərisinə. Evimiz tam təmirli, Yevro remontlu evdir. Girişdə sağ tərəfdə bizim belə bir mətbəximizdir. Mətbəxdə də görürsünüz televizor yeri, şəbəkə pəncərədir dəyərli dostlar. Çox qəşəng evdir. Təbii ki, mətbəx mebeli qalacaq. Burada bizim belə bir qonaq otağımızdır. Çox qəşəng evdir dəyərli dostlar. Qiyməti də münasib qiymətə deyilir. 60 min manata deyilir. Burada şəbəkə pəncərədir. Kondisioner də qalacaq dostlar. Gördüyünüz kimi kondisioner də vurulubdur. Burada bir dənə belə bir yataq otağı, yəni uşaq otağı deyilir. Bu hissədə bir dənə belə bir yataq otağıdır. İkinci yataq otağı. Bu da bizim üçüncü yataq otağıdır dostlar. Burada bizim sanitər və sanuzel qovşağıdır. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 60 min manata deyilir. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşma olar. Allah alanda satanda xeyir versin. Sağ olun, var olun.